Salam dostlar, yeni bir maqla qarşınızdayıq və bugün hər kəsin ürək ağrısı ilə bəhs etdiyi bir mövzuya toxunmuşuq. Mövzumuz isə uşaq zorakılığıdır. Bəli, bugün maq kollektivi olaraq bu sosial problemi araşdırmağa və gənclər olaraq həll yolları tapmağa qərar vermişik. Elə isə yubanmadan qonağımızı dəvət etmək istəyirəm. Beləliklə qarşılayaq Ailə Qadın Uşaq Problemləri üzrə Dövlət Komitəsinin Hüquqi Təminat Şöbəsinin əməkdaşı Tural Hüseynzadə. Buyurun. Bugünkü mövzumuz Tural uşaq zorakılığıdır və mənə maraqlıdır ölkəmizdə bugün uşaq zorakılığına məruz qalan yəni uşaqların sayı ilə bağlı statistik göstərici var yoxsa yox? Əslində əlbəttə hər bir yer üçün müvafiq statistika var. Sadəcə bu tip məsələlərdə düzgün statistika çıxartmaq əslində qeyri-mümkünə yaxındır. Niyə görə? Çünki statistika qurumlara daxil olan məlumatlar əsasında aparılan bir hesabdır. Hı-hı. Amma quruma daxil olmayan nə qədər zorakılığa məruz qalan uşaqlar varsa, o da əslində zorakılığa məruz qalan uşaqlar sayılır. Amma statistikasını aparmaq olmur, çünki bizim məlumatımız yoxdur. Hı-hı. Buna görə də müvafiq qurumlardan daxil olan statistikalar sadəcə məlumatlar əsasında olan statistikadır. Və bunu dəqiq demək əslində düzgün deyil. Bəs maraqlıdır, ümumiyyətlə, ailədə uşağa qarşı zorakılıq halları yəni rast gəlinəndə sizin komitə tərəfindən ilk olaraq hansı tədbirlər həyata keçirilir? Əlbəttə ki, bizə məlumat daxil olar olmaz. Onun hansı dərəcədə olduğu araşdırılır əlbəttə. Ya telefon vasitəsilə və yaxud da qonşular vasitəsilə. Hər bir rayon üzrə bilirsiniz, müvafiq icra hakimiyyətləri var. Onların yetkin yaşına çatmayanlar üzrə komissiyası, qəyyumluq və imaçilik komissiyası. Oranın əməkdaşları lazım olanda yerində yoxlayır. Bizim bir neçə ay əvvəl belə bir hadisə oldu ki, biz getdik yerində yoxladıq, valideyn özü alkoqollu idi, işçi içirdi və uşaqlara yaxşı qayğı göstərə bilmirdi. Biz polis əməkdaşları və icra hakimiyyətinin əməkdaşı ilə bir yerdə getdik, ərazidə yoxlanış keçirdik və lazımi tədbirləri gördük. Biz əlbəttə daxil olmalıdır ki, biz bunu bilək və müvafiq tədbirləri görək. Tural, əgər uşaq zorakılığından danışırıqsa, mən istəyərim ki, izləyicilərimizə daha ətraflı şəkildə bu haqda məlumat verək ki, ümumiyyətlə uşaq zorakılığı deyildikdə hansı hallar nəzərdə tutulur? Zorakılığı əslində 3 növə ayırsaq daha məqsədə müvafiq olar. Fiziki, psixoloji və iqtisadi. Bizdə daha çox psixoloji və fiziki yöndə olan zorakılıqdır. Bunun da səbəbi əslində biz keçirdiyimiz tədbirlərdən də məlum olur. Bizim mentalitetdə valideynlərimiz ki, biz də gənc sayılırıq. Valideynlərimiz üçün bu tərbiyə vasitəsi kimi başa düşülür. Bizdə belə bir atalar sözü var. Qızını döyməyən dizini döyər. Hı-hı. İndi bu atalar sözüylə böyüyən bir cəmiyyətdə gərək uşaqları döymək tərbiyə üsulu kimi baxılır. Halbuki biz tədbirlərdə də və dəfələrlə valideynlərə, müəllimlərə, məktəblərdə, təhsil müəssisələrində hər zaman qeyd edirik ki, bir səhv təkrarlananda uşağa onu 5 dəfə, bəzən 10 dəfə demək lazımdır ki, bu olmaz. Amma onu bir dəfə qışqırır üstünə, uşaq qorxur, dayanır, sonra bir də onu təkrarlayanda daha yuxarı qışqırmaq lazımdır. Axı bir dəfə qışqırıb, sonra bir dəfə daha artıq, ondan sonra da artıq vurmağa keçir, bu çox qəlizləşir məsələ. Valideyn bu tərbiyə üsulunu özünün rahatçılığı üçün götürür və gələcəkdə hər bir zorakılığa məruz qalan uşaq əslində potensial gələcəkdə zorakılığı tətbiq edən bir valideyndir. Hmm. Bu özü görür ki, aha uşağı belə olar, hər dəfə vurur, hər problemdə ona söz qışqırmaq. Uşaq da elə görür və o ətrafa da pis təsir eləyir. Uşaq artıq aqressiv olmağa başlayır. Hətta öz dostları arasında belə sinif yoldaşında qələmini verməyəndə onu qışqırır, dartır alından qələmini alır, dəftərini cırır, sumkasını, çantasını tullayır və yaxud da belə bir şey. Bunların hamısının təməli o ailədədir. Ailədə nədir? Gərək ailəni maarifləndirəsən. Valideynləri biz dəvət etməyə çalışırıq. Məktəblərdə xahiş edirik ki, gəlin əyləşin, bir söhbət aparaq. Bəzən bu tədbir əsnasında bir ağsaqqal oradan qalxır ki, indi mən uşağa bir vuram, birini vura bilmərəm ki, mənim öz balam şikayət eləməlidir məndə. Bu anlayışla bu alınmaz, bu çox qəliz məsələdir. Ona görə də hər dəfə biz tədbirlər keçirəndə komitə nəinki il ərzində, hətta ay ərzində, bizdə uşaq şöbəsi var, müvafiq şöbədir, saysız buqletlər çap eləyir, tədbirlər keçirir, bütün şöbələr özünə məxsus. Amma hər dəfə də mentalitetimizin bu gözəl hissəsində əslində çevirmək lazımdır ki, olmaz uşağa. Belə bir misal vermək istəyirəm. Məsələn, uşaq evdə hər hansı bir bahalı bir süvenir salır, yerə sındırır. Orada ana gəlir, qışqırır ona. Bu həm fiziki zorakılıqdır. O, sən bunu eləmirsən deyə, sənə bunu almayacam deyir. Uşaq da psixoloji sarsıntıya düşür ki, ha, mən yəqin ailə büdcəsinə zərər verdim. Bax, belə məndə də olub şəxsən belə şeylər. Bu, əslində, bir neçə növ psixoloji zorakılıq bu uşağa qarşı olmaz elə. Amma o yerə saldın, bax, onun sənin yerə salanda o sənə ziyan verə bilər, əlivi kəsə bilər. Bunu dəfələrlə oturub uşağı ən az 15 dəqiqəyə, bir situasiyaya ən az 15-20 dəqiqə başa salmaq lazım. Biz amma bir vururuq birini, çıxıb gedib otaqda otururuq, sonra da uşaq bir də eləyir onu ki, onsuz da bir şillədir, sonra düzələcək. Bax, belə olur məsələn. Ha, çox təəssüf. Yəni, burada artıq həm fiziki, həm psixoloji, həm də iqtisadi. İqtisadi zərbə vermiş olur biz uşaqlara. Üçü birdən və bu mütəmadi olaraq bizim ailələrdə olur. Kim deyirsə olmursa, yəqin ki,
Nadir. Aha, düzdür. Mən sizinlə tamamilə razıyam. Ümumiyyətlə bəs yəni belə zorakılıq hallarına rast gəldikdə, bundan daha sərt zorakılıq hallarına da yəni rast gəlmək mümkündür adətən bəzi ailələrdə. Bu zaman görən qonşular mı deyim və yaxud da başqa şəxslər nə etmədilər? Yəni özləri sırf daxil olub həmin ailədə nə isə çözməyə çalışdılar yoxsa sizə müraciət etsinlər? Müraciət etmədilər. Çünki heç kimin qonşusu da olsa daxil eləməyə, ailəsinə müdaxilə etmək haqqı yoxdur. Çünki kimsə gəlib yaxınlaşdığında deyəcək uşaq mənim deyil, sevərəm də döyərəm. Özüm bilərəm, bəli. Yenə bir qurum tərəfindən gələndə, əlbəttə ki, bir polisdir, 102 xidmətinə verə bilər, bizə məlumat verə bilər, bizim qaynar xəttimiz var. Sadəcə vətəndaşlar bunu məlumat verməlidirlər. Bəzən bir ərizəçi yazır ki, bəs mənim qonşumda belə bir hal olub 3 ay əvvəl. 3 ay əvvəl hal olubsa, bəlkə də uşaq artıq çox böyük sarsıntı keçirib. Onu vaxtında demək lazımdır. Müvafiq icra hakimiyyətinə deyə bilər, ailə qadın komitəsinə, polisə. Ki, bunu deyək, borcludur deməyə. Məktəbdə də həm də. Cəmiyyətdə, ailədə, yəni zorakılıqla üzləşən uşaqlar evdən qaçmaqla çarəni tapırlar və bu evdən qaçan uşaqları ümumiyyətlə yerləşdirmək üçün hər hansı bir sığınacaqlar var, mövcuddur. Dövlət tərəfindən bu nəzərə alınır. Təkmilləşdirmə işləri də aparılır bu sahədə. Qanunvericilik bazası da mövcuddur. Sadəcə o uşaqların hər şeydən əvvəl niyə evdən qaçır, onu həll etmək lazımdır. Sığınacaq biraz eləyərsən, o uşaq orada nəsə bir təlim keçərsən, düzələr, yerindən ailəyə qaytararsan, yenə eyni şey olar. Hər şeydən əvvəl ailəni maarifləndirmək lazım ki, o uşaq evdən qaçmasın. Qaçmaq artıq pik nöqtədir, gör nə qədər gərgin vəziyyətdir. Bəs həmin qaçmış uşaqların ailəyə qaytarılması üçün, yəni bəli, ondan öncə hansı tədbirlər həyata keçirilir və həm zəmanət verilirmi? Yəni kim zəmanət verir ki, ora qayıtdıqdan sonra artıq zorakılıqla qarşılaşmayacaq? Ondan bağlı həm ailəni, həm uşağı psixoloji təlimlər keçirilir. Ailələr cəlb olunur, söhbətlər aparılır, niyə o hadisə baş verib, uşaq niyə qaçıb, uşağın özü ilə, ailə ilə bir yerdə, fərdi, ayrılıqda çox böyük təlimlər keçirilir qurumlarda. Ondan sonra, əlbəttə, qarantiyə heç vaxt 100% olmur, hadisə baş verə bilər, amma mümkün dərəcədə azaldılır. Yəni, həmin mütəmadi olaraq artıq gedib yoxlamalar keçirilir, yoxsa təlimlərdə sonra yox. Təlimdən sonra əlaqə kəsilmir. Müvafiq müddət ərzində yoxlamalar keçirilir uşaqlar üçün ki, bir də təşrarlanan hallar olmasın. Xarici ölkələrdə biz dəfələrlə görmüşük ki, yəni məktəblərdə, bağçalarda müəllimlər uşaqlara müəyyən nömrələr öyrədilər. Yəni əzbərlədilər ki, əgər hər hansısa bir zorakılıq halları ilə rastlaşsanız, mütləq bu nömrələrlə əlaqə saxlayın. Hətta mən dəfələrlə bizim metrolarda da görmüşəm uşaq zorakılıqla bağlı bəli nömrələr. Azərbaycanın yəni mövcuddur belə nömrələr. Mövcuddur. Bizdə əslində xarici biz beynəlxalq təcrübənin örməsi ilə bağlı bir çox mütəxəssislərlə görüşdə keçiririk. Orda məktəblərdə dərs mövzusu kimi salırlar onu. Məsələn, bugünkü dərsimizdə bu mövzu var. Sizə zorakılıq tətbiq eləsələr nə etmək lazımdır? Bizim orta məktəblərdə bu mövzu var, yox bilmirəm, amma biz komitə olaraq bütün məktəblərdə bukletlər paylayırıq, orada nömrələr də var, uşaqlara başa salırıq. Məsəl üçün, keçən il ərzində uşaq yuxuları haqqında mən məktəblərdə getdim, təlimlər keçirdim uşaqlara, haradasa 12 yaşdan yuxarı uşaqlara ki, öz hüququnu bilsinlər, nə etmək lazımdır, hara zəng eləmək lazımdır. Valideyn hətta sənə qarşı zorakılıq eləyəndə də sən müraciət eləyə bilərsən. Bəs zəng edib şikayət edənlər olurmu? Yəni heç bu olur. Kimi əlaqə saxlayan uşaqlar olur. Bizim elektron müraciət bazamızda var. Elektron da yazan olur, telefonla da əlaqə saxlayan olur. Özü şəxsən gəlib deyən də olur, ərzənə müraciət edən də olur və dərhal biz bilirsiniz uşaq mənafeyi hər şeydən bəli, üstündür. Bütün işlərdən əlavə birinci uşaq mənafeyi üçün dərhal qeydiyyat alırıq və məsələnin kökündən həll etməyə çalışırıq. Yəni bu hallarla siz mütəmadi olaraq məşğul olursunuz. Maraqlıdır, ölkəmizə ən çox rast gəlinən, yəni hansı zorakılıq halıdır? Fiziki və psixolojidir. Ən çox da fiziki olur, o da bayaq dediyim əsaslara görə. Döyməklə bağlı. Döyür, qışqırır, əslində o da bir təzyiqdir. Və bu fizikin də bir sonrakı etabı artıq psixolojidir da. Döyülən uşaqda psixoloji sarsıntı olur. Aha, uşaq zorakılığına məncə uşaqların əməyinin, yəni istismar olması daxildir. Çünki biz görürük ki, kiçik yaşlı uşaqlar məktəbə getmək əvəzinə işlədilir, məcburi şəkildə. Bu təhsildən yayınmadır, bizdə təhsil haqqında qanun var. Bu təhsildən yayınmadır. Bəs bu cür uşaqlarla necə mübarizə aparırsınız? Dövlət qurumları ümumiyyətlə bu tip hallar aşkar olunduqda onları qeydiyyata alır, cəlb eləyir təhsilə. Əlbəttə müvafiq icra hakimiyyəti baxır uşaqlar harada yaşamalıdır, niyə burada bu ərazidədir, valideynləri haradadır. Bütün bu məsələlər aydınlaşdırılır, araşdırılır və uşaqlar cəlb olunur. Əgər evi yoxdursa sığınacaqlara yerləşdirilir və yaxud da dövlət tərəfindən onlar üçün bizdə təhsil də pulsuzdur bilirsiniz, təhsil almaq və 9-cu sinifə qədər uşaqlar oxumalıdır, məcburidir. Və bu tip halları mümkün deyil ki, hər şey tam olaraq həll olunsun, amma yenə deyirəm, müvafiq qurumlar, tədbirlər, bukletlər, maarifləndirici tədbirlər öz axışı ilə gedir.
nisbətən statistikada azalmalar müşahidə olunsa da, amma yenə də var. Aha, uşaqlarını təhqir edən, onları belə deyək də alçaldan cəmiyyət içərisində və yaxud ki, əməyindən istifadə edən, bəli, istismar edən şəxslər, bəli, valideynlər cinayət məsuliyyətində cəlb olunur. Bəli, qanunvericilik bazamız var. Müvafiq inzibat xətalarda cinayət valideynvericilik bazamız var. Cəlb olunurlar. Bir neçə hal belə müşahidə olunub. Valideyn elə bilir ki, uşaq bunu da istədiyi şey eləyə bilər. Bilməyən valideynlər maariflənir. Bəzən təəccüblənir ki, belə qanun olar, belə mən uşağı. Bunların hamısı var. Cəlb olunur da. Dəfələrlə də hal baş verib, biz qarşısında almışıq, tədbirlər də seçilmişik. Bəs maraqlıdır, siz dediniz ki, yəni məktəblərdə, bağçalarda və yəni uşaqların olduğu cəmiyyətlərdə siz mütəmadi olaraq bu cür maarifləndirmə işləri aparırsınız. Amma uşaqları bu vəziyyətə salan böyüklərdir. Bəs böyükləri yəni maarifləndirmə işi necə aparılır? Biz məktəblərdə tədbirlər keçirəndə, treninqlər keçirəndə valideynləri də dəvət edirik. Məsəl üçün mənim bu üzümüzə gələn ayda olacaq belə bir tədbirim. Biz məktəb rəhbərliyinə xahiş edirik ki, biz sizdə məktəblərdə iclas olanda valideyn iclası deyə bir şey var. Müəllim, aktiv valideynlər olur, uşaqlar yığılır, müəllimlər olur, hətta o sinifə dərs deməyən müəllimlər. Onlar da həmin o tədbirlərdə olur və biz ən çox onlara vaxt ayırırıq. Çünki problemin başını həll etmək lazımdır ki, sonra axışa gəlməsin. Bu uşaqların daha çox valideynlər arasında boşanma olan uşaqlarda ən çox psixoloji zorakılıq olur. O necə olur? Yəni uşağa təsir edən ana pisdir, atanın yanındadırsa, ananın yanındadırsa ata pisdir. Halbuki bilirsiniz də digər ölkələrdə ümumiyyətlə uşağa hiss elətdirmirlər ki, bunların arasında nəsə bir problem var. Boşanma olsa da o qədər səmimi görüşürlər ki, uşaq o boşluğu hiss eləməsin. Bizdə amma çox təəssüflər olsun ki, nə qədər də maarifləndirsək, ana bu da əslində bir çox böyük problemdir, zorakılığın. Ana deyir ki, sənin atan belə pisdir, ata deyir ki, sənin anan belə pisdir. Məhkəmə qarşısında hakim sual verəndə uşaq başlayır ağlamağa. Uşaq niyə ağlayır? Cavab vermək istədiyi şeyi cavab verə bilməyəndə. Çox böyük problemdir bu. Bununla da bağlı biz valideynləri maarifləndiririk, amma yenə deyirəm, bizim millət gərək özü də biraz mübarizə aparsın, kömək eləsin. Bəli, təbii ki, hər şeyin təməli insanın özündən i̇nsanın başlayır. Özündə... Yəni, nə qədər biz öyrətsək də gəlir, insanın öz qabında bir şey olsun ki... Bu tip verilişlər keçirilir, təbliğat aparılır, qanunla qəbul olunur. Vətəndaş özü mübarizə aparmağa birinci özü başlamalıdır ki, bu hər şeydən əvvəl nəticə çıxarsın. Bəlkə elə qısaca bizim izləyicilərimiz üçün, gənc ailə başçıları üçün və yaxud da gənclərin özləri üçün də bu mövzuda, yəni uşaq zorakılıq mövzusunda keçdiyiniz treninqlərdən qısa bir parça səsləndirəsiniz bizim üçün? Biz bunu daha çox istəyirik praktik aparaq bu tip tədbirlərdə. Məsəl üçün, hər hansı bir keys veririk ki, bu hal baş verəndə, uşaq evə gec gələndə və yaxud da uşağın elədiyi bir hərəkətdə uyğunsuzluq görəndə valideyn nə edir? Və valideynlərin fikrini soruşuruq. Valideyn var deyir, qışqırıram, valideyn var deyir, qoyuram otağa qapını bağlayıram, valideyn var deyir, küncə qoyuram, valideyn var deyir, həftəlik xərcini kəsirəm. Uşaqlara əslində bu tip məsələlərdə necə təlim verməklə bağlı biz məsləhətlərimizi veririk. Əlbəttə, uşaqdan uşağa fərq var. Elə uşaq var ki, onun həftəliyini kəssən, o daha bir də onu eləməz. Elə uşaq var, bilir ki, ürəyə dözməyəcək valideynin, bir gün deyəcək, səhər-səhər artıq fikrindən daşınacaq və bu hallar olmasın deyə biz valideynlərə müvafiq o keysləri veririk, onları oxuyurlar, necə eləmək lazımdır, öyrənirlər. Ən çox da valideynlərə demək istədiyimiz odur ki, uşaq bu hadisə baş verəndə uşağa hər şeydən əvvəl aqressiv yanaşmamaq lazımdır. Bunu niyə elədin deyib çığıranda uşaq artıq o dəqiqə psixoloji vəziyyətə düşür və bilmir ki, bunu bir eləsəm nə olar? Bu beynində onları fikirləşir. Amma bunu belə eləmək, məsəl üçün evə gec gəlmişsən. Evə gec gələndə ola bilər sənin başına hadisə gəlsin, sən düşündüyümüz vaxtda evdə olmursan, bu sənin həm dərsindən yayına bilir, sənin köldə keçirdiyin vaxt dərsində evdə dərslərindən məşğul ola bilərsən. Bunların hamısını uşağa necə başa salmaq lazım olduğunu valideynlərə deyirik. Əlbəttə, eləyənlər də olur. O demək deyil ki, bütün bu təlimlərdə biz bəzən qarşılaşdıq elə valideyn olur ki, hətta bizim demək istədiklərimizi artıq onlar eləyirlər hər gün. Demək ki, doğru yoldadırlar. Doğru yolda olanlar var. İnşallah çoxalar sayılar. Hə, inşallah. Təşəkkür edirəm gəldiyinizə görə. Çox təşəkkür edirəm. Çox maraqlı məlumatlar verdiniz. İnşallah bu cür mənfi hallar artıq getdikcə aradan qalxar və cəmiyyətimizdə bu cür hallara rast gəlməliyik. Mən sizə uğurlar arzu edirəm. Çox sağ olun. Nə yatmısan, qoca vulkan, səninləyəm. Ayağa dur. Azərbaycan, səninləyəm. Səndən qeyri biz hər şeyi bölə bildik. Səndən qeyri biz hamımız ölə bildik. Bu şəhriyar haraydı, bu bəxtiyar haraydı. Ayağa dur, Azərbaycan. Bunu bizə zaman deyir, məzarından baş qaldıran baban deyir. Aslanov Niyazi Şərəfxanoğlu, 25 dekabr 1960-cı ildə Goranboy rayonunun Tapqarqoyunlu kəndində dünyaya göz açıb.
orta məktəbi doğulduğu kənddə bitirib. 1979-81-ci illərdə Rusiyanın Altay diyarında hərbi xidmətdə olub. Hərbi xidmətini başa vurduqdan sonra doğma kəndinə qayıdan Niyazi təhsilini Ağdam kənd təsərrüfatı texnikumunda davam etdirib. Əmək fəaliyyətinə safxozda aqronom kimi başlayıb. Respublikamızın erməni təcavüzünə məruz qalması, Qarabağ problemi onu gecə-gündüz narahat edir, axıdılan nahaq qanlar varlığını silkələyirdi. 1988-ci il Goranboy rayonunda özünü müdafiə dəstəsi yaradılır. Dəstəyə ilk yazılanlardan biri də Niyazi olur. Ermənilərin azğınlığı onu hərbi texnika axtarıb tapmağa sövq edirdi. Döyüş yoldaşları ilə birlikdə sıradan çıxmış iki tank ələ keçirib təmir etdirir, onları döyüş vəziyyətinə gətirir. Həmin tanklarla təkcə Tapqaraqoyunlu kəndinin deyil, rayonun bir sıra başqa kəndlərini də erməni hücumlarından qorumağa müvəffəq olurlar. Niyazi Aslanov Goranboy özünü müdafiə batalyonunun tərkibində Şəfəq, Gürzallar, Todan, Sarusu, Tərtər və Ağdam bölgələrində gedən döyüşlərdə rəşadətlə vuruşur. O, 4 may 1992-ci il tarixdə Tapqaraqoyunlu kəndinin yaxınlığındakı Yaltağıl deyilən yerdə keçirilən əməliyyat zamanı qeyri-bərabər döyüşdə öz komandiri İsfəndiyar Əsədovu ölümdən xilas edərkən qəhrəmanlıqla həlak olur. Azərbaycan Respublikası Prezidentinin 5 fevral 1993-cü il tarixli 457 saylı fərmanı ilə Aslanov Niyazi Şərəfxan oğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib. Tapqaraqoyunlu kəndində, orta məktəb və Naftalan şəhərindəki küçələrdən biri onun adını daşıyır. Goranboy şəhərində üstü qoyulub. Dostlar, növbə gəlib çatdı hamının maraqla izlədiyi və maarifləndiyi Ekotexno rubrikasına Rövşənin təqdimatında birlikdə izləyək. Canlıların orqanizmində enerji problemi yaradılış etibarilə ən səmərəli şəkildə həll olunur. Belə ki, canlılar enerjidən minimum səviyyədə istifadə edərək maksimum səmərə verirlər. Bunlara ən yaxşı misal təbii ki, quşlardır. Quşlar daha az enerjidən istifadə edərək daha çox məsafələri qət edə bilirlər. Bu quşlardan biri sakit okyan qızılı cüllüt quşudur. Belə ki, bu quş hər il Alyaskadan hava adalarına köçür. Alyaska ilə hava adaları arasındakı məsafə 4000 kilometrdir və quşun bu məsafəni qət etməsi üçün 88 saat fasiləsiz uçması lazımdır. Niyə fasiləsiz? Çünki Alyaska ilə hava adaları arasında heç bir quru sahəsi yoxdur. Və quş da uçmazdan əvvəl qida maddələrini orqanizminə toplayır, daha çox yağ depolayır və həmin məsafəni uçmağa çalışır. Mühəndislər hesablayıblar ki, quşa 82 qram ən az yağ lazımdır ki, bu məsafəni qət edə bilsin. Amma quş 70 qram yağla yola çıxır və normal şərtlər daxilində belə olmalıdır ki, quş müəyyən məsafəni qət etdikdən sonra enerjisi tükənməlidir, taqətdən düşməlidir və quşların böyük əksəriyyəti okeana tökülməlidir. Amma belə olmur. Alimlər araşdırıb görürlər ki, quşların böyük əksəriyyəti gəlib hava adalarına çatır və hətta orqanizmlərində 7-8 qramda əlavə yanacaq qalır, yəni yağ qalır. Bəs bu necə olur? Sən demə, quşlar uçduğu zaman V şəkilli formada uçurlar. Belə ki, hər qabaqda gedən quş havanı yarır. Ondan sonra gələn quş da həmin o yarılmış hava boşluğuna daxil olur və bununla da quşlar enerjiyə 23% qənaət edirlər. Və quşlar müəyyən məsafəni qət etdikdən sonra, yəni hər bir quş fədakarlıq eləyir və daha əvvəldə gedən quşla yerini əvəzləyir ki, bir quşa daha çox yük düşməsin. Burada insanları təbii ki, bəzi suallar düşündürür. Quş uçuş üçün nə qədər yağ ehtiyatı tələb olunduğunu hardan bilir və bunu orqanizmində necə hesablayır? Quş hava adalarındakı təbii şəraitin, temperaturun Alyaskadan daha yaxşı olduğunu hardan bilir? Alyaskadan yola çıxaraq hava adalarının yerini necə müəyyən edə bilir? Belə ki, insanların GPS sistemləri var, xəritələri var, yolları bilirlər, amma yenə də azırlar. Bu nəyi göstərir? Canlıların yaradılış etibarilə çox mükəmməl xüsusiyyətlərə sahib olduqlarını göstərir və yaradıcının ilhamı ilə hərəkət etdiklərini göstərir. Və quşlardakı bu V şəkilli forma, yəni uçarkən V şəkilli forma almaları hal-hazırda təyyarələrə tətbiq olunur. Belə ki, daha əvvəlki təyyarə modellərində qanadlar düz formada idi, perpendikulyar formada idi. Amma hal-hazırki təyyarə modellərində bu V şəkilli formadır. Və yeni istehsal olunan bəzi təyyarə modellərində isə qanadlar hərəkət edir. Belə ki, təyyarə daha sürətlə uçmağa başladığı zaman qanadlar daha iki V bucağı formasını alır. Buradan nəyi görürük? Təbiətdə yaradılmış çox mükəmməl xüsusiyyətlərə sahib olan canlılar var və insanlar bu canlıların xüsusiyyətlərini öyrənib, texnologiyaya tətbiq etdikləri zaman daha səmərəli və daha yüksək.
Tanıtmağa davam edirik. Növbəti qonağımız isə həm məktəbli, həm də istedadlı piyanoçu olan Mark Suadadır. Buyur Suada, xoş gəlmişsən. Suada, çoxlarının 16 yaşı var, amma hər kəsin bu qədər uğuru yoxdur. Yəqin ki, bu uğurların bir səbəbi var. Bəlkə bu səbəbi bizim üçün də açıqlayasan. Bəli, mən 3 yaşımdan musiqiyə həvəsim olmuşdur və valideynlərim bunu görərək məni bəstəkar Oktay Zülfüqarovun uşaq filarmoniyasında olan ansamblinə vermişlər və o vaxtdan artıq mənə musiqinin təsiri böyük olmuşdur. 3 yaşımdan başlayaraq mən musiqi ilə məşğul olmağa başladım. Mahnılar oxuyurdum, teleproqramlarda iştirak edirdim, konsertlərdə iştirak edirdim. Və artıq 7 yaşım olarkən məni 16 saylı musiqi məktəbinə verdilər. Və orada mən Qara Qarayevin şagirdi olan Afif Figarovla məşğul olmağa başladım. Sonra isə Şarayev musiqi məktəbinə keçdim 5-ci sinifdə olarkən. Oradan başlayaraq artıq mənim bütün bu nailiyyətlərim özünü göstərməyə başladı. Söyləyim ki, 3 yaşından artıq yəni mahnılar oxumağa başlamışsan, musiqiyə olan həvəsini göstərməyə başlamışsan. Bəs maraqlıdır, mahnı oxumağa başlamışsansa, niyə elə oxuyaraq davam etmədin, piyanoya həvəs göstərdin? Çünki mən oxumağı hobbi kimi bilirəm, yəni professional olmaq. Bəs indi davam eləyirsən, yəni vokal səsin var yoxsa? Səsim var, amma o qədər professional yox. Yəni belə mən evdə olarkən pianino da çalıb musiqi bəstələyirəm, sözlər əlavə edirəm, oxumağa başlayıram belə. Super. Bəlkə bizim üçün də nəsə cümzümə eləyəsən, istəyirsən yoxsa yox? Olar. I look into so deep in your eyes, I touch on you more and more every time. When you leave, I'm begging you not to go, call your name 2-3 times in a row. Such a funny thing for me to try to explain, how I'm feeling and my pride is the one to blame, yeah. Cause I know I don't understand just how your love can do what no one else can. Got me looking so crazy right now, your love's got me looking so crazy right now. Got me looking so crazy right now, your kiss got me looking so crazy right now. Got me up and you page me right now, your kiss got me up and you page me right now. Looking so crazy, your love's got me looking so crazy, your love's. Alqışlayıram, sənə təşəkkür edirəm. Çox sevdiyim bir mahnını ifa etdim bu arada Beyoncé-dan. Həqiqətən çox qəşəng səsin var. Məncə elə yəni musiqiçi kimi həm piano da ifa edəydi, həm də oxuya da bilərsən məncə. Davam edə bilərsən bu cür oxumağa da, yəni inkişaf etdir məncə bunu daha öncə gəl. Çünki ingilis aksentin də çox gözəldir. Çox sağ ol. Bəs maraqlıdır, günün neçə saatını pianoya sərf edirsən, neçə saat məşğul olursan? Mən çox məşğul olmalıyam. 7-8 saat günə məşğul oluram. Vaxtım olmayanda hazırlıqlar indi 11-ci sinifəm. Həmin o boş buraxıldığı vaxtı, məşğul olmadığım vaxtı digər günə keçirdirəm, belə balansı saxlayıram. İndi isə gəl elə sənin qatıldığın o müsabiqələr haqqında danışaq. Söylədin ki, Estoniyada sən bir neçə dəfə müsabiqəyə qatılmışsan, uğurların var, hətta burada diplomların da var. Bəli. Deməli, Estoniyada necə oldu ki, getdin, ümumiyyətlə qatıldın ora? Mən 3 ay idi ki, Çağla xanımla başlamışdım məşğul olmağa və o birdən-birə dedi ki, gəlin gedək konkursa, birdən nə salınlar, yəni bilmirdik. Mən o qədər də onda yaxşı belə bilmirdim, piyano çala bilərəm yoxsa yox. Və mama fikirləşdi ki, şans sınamaq lazımdır. Estoniyaya gedərkən mən çox həyəcanlıydım, hətta yadımda da ağlamağa başladım ki, qorxurdum. Yəni 5 dənə professionalın qabağında, onlar hər notu əzbərə bilirlər. Bəs necə sakitləşdirdilər səni? Oy, valeryanka. Sonra kofi içdim, yəni başım qarab oldu mənim orada. Və yaxşı, çıxışıma gələk indi. Necə çıxış elədin? Estoniyada super çıxış elədim ona qalsa və həm də professorlar dedilər ki, həmin o musiqini yaxşı canlandıra bildim. Aha. Və onlar məni digər konkursa dəvət etdilər. Estoniyadakı bu elə birinci konkurs Tallində idi, digər müsabiqə. İkincisi isə Narvaya məni dəvət etdilər. Orada artıq ikinci yerə layiq görüldüm və burada da çox həyəcanlıydım, amma artıq o emosiyaları başa düşürdüm və bilirdim özümü necə ələ ala bilərəm.
və belə çıxdı ki, yəni laureat adını qazandım. Sonra artıq Azərbaycana gələndə məni çox-çox konsertlərə çağırmağa başladılar. Amma sən təkcə yəni Estoniyada mükafatlar qazanmamısan. Azərbaycanın bəli. Gələcəyi mükafatı sahibisən. Bunu bəli. Necə aldın? Hansı yollardan keçdin? Mən Estoniyada sonra hələ 2 müsabiqədə də olmuşdum. Gollandiyaya getdim. Orada da 2-ci yer qalib oldum. Və sonradan da mən Polşa, Varşava şəhərinə getmişdim. Orada da 2-ci yerə layiq görüldüm. Və bunları görüb mənə Azərbaycanın gələcəyi mükafatını verdilər. Və mən, yəni mən heç bilmirdim o mükafatı mənə verəcəklər. Məni konsert adı ilə dəvət elədilər. Mən konsertdə ifa eləməli idim. Mən kulisdə olarkən mənə çağırdılar ki, sən səhnəyə tez çıxmalısan. Mən də həyəcanda çıxıram, bilmirəm nə etməliyəm. Bax, mənim heç sırada mənim heç sıram da deyildi çalmaq üçün. Yəni çıxdım, bir də görürəm ki, mənə belə xrustaldan belə Azərbaycan gələcəyi mükafatı vermək istədilər. Mən bütün qızardım, bilmirdim mən nə etməliyəm. Gözlənilməz oldu yəni sənin üçün bu anlar. Çox mən şok oldu. Və orada Zəhra Quliyeva o mənə o mükafatı verərkən mənə dedi sürpriz. Yəni çox aha. Çox belə həyəcanlı an idi. Əslində belə olması məncə daha yaxşı oldu. Çünki əvvəlcən bilsəydin ki, sən mükafat verəcəksən, o qədər yəni, unudulmaz anlar yaşamazdılar. Amma bu cür unudulmaz anların yaşanması üçün yəni gözlənilməz hadisələrin olması lazımdır. Bəs maraqlı, kumirin kimdir bəs bu sahədə? O, Yevgeniy Kisin. O, bütün musiqini necə əsərində göstərirsə, ürəyim gedir də çox belə həvəs ki, oy. Onu harada tanımışsan bəs? O, Rusiya pianistidir. Mən YouTube-da elə onun videolarına baxmağa başladım. Və o cavanda belə 30 neçə yaşı var, amma bilirsiniz, musiqini elə göstərir ki, ağlamağa da mən gəlir də, belə o, ürəkdən çalır. Onu, o, çox xoşuma gəlir. Yəni, ona görə onun kimi peşəkar bir musiqiçi olmalı düşünsən. Bəs daha çox klasik musiqilər ifa edirsən, yoxsa müasir musiqilərdə nə ifa edirsən? Musiqi məktəbində klasik musiqi hamı ifa eləməlidir. Lakin mən ondan əlavə evdə də hansısa kino filmlərin musiqisini ifa eləyirəm. Ya da özüm bəstələdiyim musiqiləri, məsələn, evdə oturub onları daha da inkişaf etdirirəm. Bir musiqiçi kimi mən sənin musiqi zövqündə maraqlıdır. Ümumiyyətlə, müasir musiqi ilə aran necədir? Yəni, daha çox kimləri dinləyirsən? Az öncə düzdür, Beyoncé-dan bir mahnı ifa etdirin, amma başqalar da yəqin ki, var. Bəli, Adele qulaq asmağı xoşdurum. Sam Smith, hələ Beyoncé. Sonra mən coverlara qulaq asıram YouTube-da, onlardan da xoşuma gəlir. Yəni, hər bir insan özünə məxsus cüzgilərini musiqidə göstərir və musiqini dəyişir və o da mənim xoşuma gəlir. Belə mən janr, musiqi janrlarına qalsa, mən pop, hip-hopa da həm də qulaq asıram. Yəni, soruşacaqsınız yəqin klasikla hip-hopun nə arası, klasik üçüncəyə, amma... Amma gəncsən də hər halda, sən də yəni populyar musiqini dinləmək istəyirsən, yəni istirahət etdiyin zaman, rəqs etdiyin zaman pop hip-hop dinləyib, yəni dinləmək istəyirsən. Dabstırı qulaq asıram. Çox gözəl. Bəs suada maraqlıdır, məktəb bitirdikdən sonra planların nələrdir? Yəni sırf piano üçün kimi davam etmək istəyirsən, yoxsa söylədin ki, 11-ci sinifdə oxuyursan, yoxsa başqa bir ixtisas sahibi də olmaq istəyirsən, yəni universitetə hazırlaşırsan mı? Mən konservatoriyaya hazırlaşıram və istəyərdim pianist olum və ikinci fakültə kimi mən bəstəkarlıq ya da vokal götürmək istəyirəm. Deyərdim ki, Suada, bəstəkar da olsan, elə vokal ifaçısı kimi davam edə bilərsən. Özün bəstələyib, həm özün piyanoda ifa eləyərsən, də oxuyarsan. Bəli. Super olar, hə? Mən deyəcəm, maraqlı ideyadır. Aha, bəs xaricdə təhsilini davam etdirməyi düşünürsən, yoxsa? Bəli, istəyərdim magistraturaya xaricə gedim. İngiltərəyə üçün çox belə arzulayıram ki, İngiltərəyə girə bilim. İngilis dilim yaxşıdır. Ona görə məncə orada nəmdə gələcək. Yəni, hər musiqi üçün gələcəyi var. Onda mən sənə təşəkkürümü bildirirəm və uğurlar arzu edirəm Suada. İnşallah bizi sevindirən uğurların davamlı olar. Təşəkkürlər gəldiyinə görə. Bugün heç nəyə təəccüblənməmsinizsə, bu dəqiqədən etibarən təəccübləneceksiniz. Çünki sırada Maq Ayla'nın Wow rubrikasıdır. Gəlin görək, o bu dəfə bizi nə ilə təəccübləndirəcək. Deyirəm artıq, qış da gəlir. Səhər dona-dona yuxudan oyanmaq problemini hamımız yaşayırıq. Amma inanın ki, səhər yuxudan durub giyinmək bu qədər asanda olsaydı, heç kim tənbəllik eləməzdi. Ən çox sevdiyimiz təyam kartof cipsiləridir. Onu yemək asan, hazırlamaqsa çox çətindir.
Onun quruluşu, doğranışı özünə məxsus bir özəlliyə sahibdir. İndi mən bunları niyə deyirəm deyə sual versəz, videonu izlədikdən sonra sualıma cavab tapmaqla yanaşı, həmçinin kaş ki bizim də belə bacarığımız olaydı deyəcəksiniz. Valideynlərin işdən gəlməyinə 5 dəqiqə qalmış, təşvişə düşürük. Axı, ev təmizlənməyib, qablar yuyulmayıb, paltarlar hər yerdə. Çalışırıq ki, tez bir zamanda bunları yığışdıraq. Amma onun sürətinə çatmarıq. Əziz valideynlər, əgər övladlarınızı yaxşı tərbiyə etmək istəyirsinizsə, ona xərclədiyiniz pulu yarıya endirib, birlikdə keçirdiyiniz zamanı iki qat artırmağınız kifayətdir. Sevək, sahib çıxaq, düzgün istiqamət verək. Gələcək bizim evimizdə böyüyür. Və artıq efrimiz sona çatır. Son olaraq isə mən geyimlərimə görə Rodrigo'ya təşəkkürlərimi bildirəm və sizə də məsləhət görürəm. Növbəti efirlərdə görüşmək ümidi ilə. Hələlik!